Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının apellyasiya komissiyasının iclası keçirilib. Şura üzvü Sahib Məmmədovun sədrliyi ilə keçirilən iclasda 2018-ci il 1-ci maliyyə müsabiqəsinin nəticələri ilə razılaşmayan 33 QHT-nin müraciətinə baxılıb. 5 QHT iclasda iştirak etməyib. Geniş müzakirə şəraitində keçirilən iclasda komissiya təqdim olunmuş hər bir layihə yenidən nəzərdən keçirilib və onların hazırlanmasında yol verilmiş nöqsanlar QHT rəhbərlərinin diqqətinə çatdırılıb. QHT-lər Dövlət Dəstəyi Şurasının üzvü Sahib Məmmədov apellyasiya komissiyasına daxil olan müraciətlər, QHT-lərin təqdim etdiyi layihələrin keyfiyyəti və digər məsələlər ilə bağlı fikirlərini QHT TV-yə açıqlayıb. Şuranın apellyasiya komissiyası daimi fəaliyyət göstərən bir qrupdur və istənilən mərhələdə həm layihələrin texniki seleksiya mərhələsində qiymətləndirilməsi, layihələrin müsabiqədən sonra təmin olunmaması və yaxud qismən təmin olunmaması ilə bağlı elə layihə, elə təşkilat var ki, biz onun layihəsini dəstəkləyirik, amma büdcəsini uyğunlaşdırırıq, məsələn, azalır, onda da şikayət verə bilərlər. Sonra o layihələrin icrası müddətində əgər sura katibliyi ilə arada hansısa mübahisə yaranarsa, onda da şikayət təqdim edə bilərlər. Bax, indi bu mərhələdir bizim, bilirsiniz, ən iri, birinci müsabiqə başa çatıb. Bununla bağlı 33 təşkilat belə hesab eləyib ki, şuranın onların layihələrin dəstəklənməməsi haqqında çıxartdığı qərarı düz deyil və mübahisələndirir və komissiyada indi ona baxır. Əgər belə bir şey müəyyən eləsək ki, ekspertlərin qiymətləndirməsi zamanı və yaxud bir ekspertlərin qiymətləndirməsi əsasında şuranın çıxartdığı qərar zamanı hansısa bir dəqiq diqqətsizliyə yol verilib, dəqiq şey olub, onda yenidən biz şuraya tövsiyə edirik həmin layihə ilə bağlı yenidən şuranın o qərar qəbul etməsini. Yəni bizim bütün fəaliyyət bundan ibarət. 33 təşkilat, bu 33 təşkilatın çox olması, hər dəfə belə sayın çox olması bu apellyasiya komissiyasına inamdan irəli gəlir. Biz bəzən doğrudan da bir də görürsünüz ki, 5-6 bəzən olur, 9 layihənin yenidən baxılması ilə bağlı tövsiyə vermişik və bundan bağlı şura qərarında bizi dəstəkləyib və bu da o deməkdir ki, yəni komissiya obyektiv, qərəzsiz işləyir və hətta şuranın şuranın qəbul etdiyi qərarı mübahisələndirə bilir və bununla bağlı başqa rəy verə bilir. Əvvəlcədən hər bir komissiyanın üzvü, o cümlədən şura katibliyinin icraçı, direktoru və katibliyin əməkdaşları araşdırma aparır, böyük araşlar hazırlanır və hər bir komissiya üzvündə özünün qənaəti olur və baxırıq və müzakirə edib birgə sonra da qərar qəbul edirik. Layihə məqsədi ilə qoyulan vəzifələrlə görüləcək işlər uyğun gəlmir. Deməli, bir məqsəd qoymalısan, sonra o məqsədə çatmaq üçün nə iş görəcəksən, o təsvir olmalı, bir də axırda nəticədə, yəni nə məhsul əldə etmirsən. Bir də görürsünüz ki, elə hər üç bölmədə fəaliyyət yazılıb və nəticədə yoxdur ortada. Yəni elə də layihələr var ki, əvvəldən oxuyanda bilirsən ki, bunun nəticə hissəsində heç nə olmayacaq. Çünki elə yazılıb ki, və ona görə də biz daimi bu şura katibliyi də potensialın artırılması ilə bağlı təlimlər keçirir. İndi siz də bilirsiniz ki, çox təşkilatlar bura biz dəvət etməyimizə baxmayaraq, xüsusən problemli, gəlmirlər ya üçüncü dərəcəli kimisə göndərirlər və sonra da bəlli olur ki, yəni bunlar növbət dəfə heç göndərdikləri adam bu layihənin yazılmasında iştirak eləməyib. Halbuki şura katibliyi hər dəfə bunu öyrənir, yəni bu apellyasiya komissiyasında digər yollarla onlar layihələri qiymətləndirir, öyrənirlər ki, hardadır problemlər. O problemləri mövzu kimi, təlim kimi keçirlər. Orada bəzən bizim kolleqalar, gələnlər də var, nəticə çıxardanlar da var, düzələnlər də var, amma yəni gəlməyib sonradan yenə də belə şikayət verənlər də var. Müzakirələrdən sonra ekspertlərin rəyi nəzərə alınaraq apellyasiya komissiyasına müraciət edən QHT-lərlə bağlı müvafiq qərarlar qəbul edilib.